Zəngilan şəhəri və ətraf əraziləri işğaldan azad olunmuşdur. Zəngilan azad olunandan sonra artıq yolumuz açıldı Qubadlıya və 5 gün sonra Qubadlı azad olundu. Ondan sonra da çıxdıq Laçın dəhlizinə. Laçın dəhlizinə çıxdıqca demək olar düşmən də bildi ki, artıq müqavimət göstərməyin mənası qaldı. Zəngilanın düşməndən təmizlənməsinə Cəbrayıl, Hadrut və Xudafərin körpüsünün azadlığı ilə başlandı. Məhz qeyd edilən ərazilərdəki uğurlarımız Zəngilanın sürətlə azad edilməsinə gətirib çıxardı. Ümumi əks hücum planına uyğun olaraq azad edilən Zəngilan olduqca strateji əhəmiyyətə malik idi. Qələbə düşünülmüş taktikanın, döyüş şəraitinin yüksək qiymətləndirilməsi, vacib əməliyyatların aparılması sonunda reallaşdı. İkinci Qarabağ döyüşlərində mənəvi, psixoloji üstünlük də Zəngilan döyüşlərindən sonra əldə edildi. Və gələcək yekun qələbənin təməli qoyuldu. Zəngilanın azadlığı ilə birgə Zəngəzur bölgəsinə də nəzarətə imkan yarandı. Ardınca Ağbənd qəsəbəsi və Vejnəli yüksəkliyinin azad edilməsi Azərbaycan-İran sərhəddinin 132 kilometrlik hissəsinin bərpası ilə yekunlaşdı. Vacib olan bu detallar Ermənistana gətirilən hərbi yüklərin qarşısını aldı. Düşmən cəbhədə sıxışdırılır, 30 illik mif, güclü erməni ordusu mifi darmadağın edilirdi. Zəngilanda əldə edilən uğurun ardınca düşmən bölük və tabur şəklində döyüşlərdən imtina edir, kütləvi fərariliyə üst tuturdu. Zəngilanın strateji əhəmiyyəti həm də ondan ibarətdir ki, biz sol tərəfdən İranla sərhədlərimizi bərpa eləyə bildik və bu birinci rayon idi ki, hansı ki İranla, daha doğrusu Ermənistanla həm sərhəd idi. Və əlbəttə Zəngilan rayonundan keçən kommunikasiyalar, logistika yolları nəzərə alması düşmənin hansıdırsa ehtiyat və yaxud gücləndirmək üçün imkanlarını məhdudlaşdırdı. İl 27 sentyabrdan sonra artıq xalq hər gün prezidentin tweetlərini izləyir, kənd bə kənd, şəhər bə şəhər azad etdiyimiz ərazilərimizi də məhz ölkə başçısının müraciətindən öyrənirdi. 20 oktyabrda Ali Başkomandan müraciətində Zəngilan rayonunun Havalı, Zərnəli, Məmmədbəyli, Həkəri, Şərifan, 1-ci Muğanlı və Zəngilan şəhərinin işğaldan azad edildiyini elan etdi. Nəhayət, 2-ci Qarabağ döyüşləri bitdikdən dərhal sonra 30 illik işğalın ardınca Qarabağda yenidən qurma və bərpa işlərinə start verildi. Quruculuğa da müharibənin talehində mühüm rol oynayan Zəngilandan başlandı. Ağalı kəndində ağıllı kənd layihəsinə start verildi. Dayanıqlı inkişaf, sosial-iqtisadi xidmətlərin keyfiyyəti, təhlükəsizliyin, səmərəliliyin artırılması, onların göstərilməsində informasiya texnologiyalarının və innovasiyaların tətbiq edilməsini özündə ehtiva edən ağıllı kənddə beynəlxalq təcrübəyə əsaslandı. Burada zəruri iqtisadi və sosial infrastruktur yaradıldı. Qarabağa ilk köçədə məhz Zəngilanın ağıllı kəndi başlanıldı. Bununla da tarixdə yeni bir mərhələyə, böyük qayıdış dövrünə qədəm qoyduq. Zəngilanda işğaldan öncə hava limanı olmayıb. Düşməndən azad edildikdən düz 2 il sonra elə oktyabrın 20-sində Prezident İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın iştirakı ilə Zəngilanda inşa edilən beynəlxalq hava limanının açılışı reallaşdı. Azadlığının 4-cü ilində də Zəngilanda quruculuq işləri davam etdirilir. Hazırda qarşıda duran məqsəd Zəngilanda müasir kənd və qəsəbələrin salınması, Zəngilan Azərbaycanın nəqliyyat logistika mərkəzinə çevrilməsidir. Buna isə olduqca az bir müddət qalıb. Çünki 2021-ci il oktyabrın 26-sında təməli qoyulan Zəngəzur dəhlizinin Horadiz, Cəbrayıl, Zəngilan, Ağbənd avtomobil yolunun tikintisi sürətlə davam edir və artıq yekunlaşmaq üzrədir. Çünki Zəngəzur dəhlizi buradan keçir, dəmir yolu, Horadiz, Ağbənd, avtomobil yolu tikilir. Beləliklə, Zəngilanda müasir belə logistika nəqliyyat mərkəzi, yük tərələri, sərnişin tərələri, dəmir yolu qovşağı, avtomobil yolları, bütün bu infrastruktur qurulacaq. Artıq turizm, kənd təsərrüfatı, ətraf mühitin qorunması və əlbəttə ki, insanlar üçün şəraitin yaradılması. Zəngilan ölkə üzrə çox belə müasir və böyük əhəmiyyətə malik olan bölgəyə çevriləcəkdir.